Ermənistana qarşı insan hüquqları üzrə Avropa Məhkəməsində qaldırılan iddianın təmin olunması üçün beynəlxalq hüquq və ədalət Azərbaycanın tərəfindədir. Prosedurun kifayət qədər uzun müddət tələb etdiyini deyən millət vəkili Vüqar İskəndərovun sözlərinə görə, sənədin hazırlanmasında peşəkar hüquqşünaslar iştirak edib. Ümumiyyətlə, onu söyləyə bilərik ki, prosedur uzun müddətli olur, yəni belə məsələlərin həlli qısa vaxtda başa çatmasa da bizim bununla bağlı bir çox belə deyim ki, dividentlərimiz var. Ona görə ki, beynəlxalq hüquq və ədalət Azərbaycanın tərəfindədir. Bununla bağlı bir çox prosedurlar da var. Belə ki, İrlandiyanın Birləşmiş Krallığa qaldırdığı 1971-ci ildəki qaldırdığı iddia, 2007-ci ildə Gürcüstanın Rusiya qaldırdığı iddia, 2014-cü ildə Ukrayna Rusiya qaldırdığı iddia və digərlərini misal çəkmək olar. Bundan əvvəl Çıraqovların işi kimi Ermənistana qarşı bir sıra iddialar qaldırılıb, lakin bu ayrı-ayrı vətəndaşlar tərəfindən edilib. Hazır ki, sənəd isə Azərbaycanın Ermənistana dövlətlərarası səviyyədə ilk məhkəmə iddiasıdır. Hesab edirəm ki, burada əsas məqsəd Avropa İnsan Hüquqları Konvensiyasının müvafiq maddələrinin Ermənistan tərəfindən birbaşa pozuntusunu sübut etməyə nail olmaqdır və müəyyən çətinliklər olsa da qarşıya qoyulmuş hədəfə çatacağı. Birincisi, bu bizim haqq və beynəlxalq ədalət uğrunda mübarizəmizdir. İkincisi, Avropa İnsan Hüquqları Məhkəməsinin təcrübəsində də dövlətlərə qarşı bu cür iddialar olub və bizim ərizəmizin də xeyrinə olan işlər var. Ona görə də inanıram və hesab edirəm ki, və biz mütləq qələbə çalacağıq. Qeyd edək ki, Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində zərər çəkmiş vətəndaşlarımızın hüquq və azadlıqlarının pozulmasına dair dövlətlərarası ərizə yanvarın 15-də İnsan Hüquqları üzrə Avropa Məhkəməsinə təqdim edilib. Sənəddə vətəndaşlarımızın pozulmuş hüquqlarının bərpası üçün Ermənistandan zəruri tədbirlərin görülməsi tələb olunur.